Paşın yanından atəş kəsə nəzarətlə bağlı riyakar açıqlama Ermənistan tərəfi Azərbaycanla sərhəddə atəş kəs rejiminə riayət olunmasına nəzarətə həyata keçirmək üçün etibarlı beynəlxalq monitoring sisteminin yaradılmasını dəstəkləyir. Rianovest agentliyi xəbər verir ki, bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Ermənistanın Müdafiə Naziri və Silahlı Qüvvələrin rəhbər şəxsləri ilə keçirdiyi görüşdə bəyan eləyib. Bizim mövqeyimiz dəyişmir. Hamımız nəhayət atəşkəs rejiminin pozulmasına dair Davamlı bəyanatlar dövründən çıxmalıyıq və atəşkəs rejiminə əməl olunmasından ötrü etibarlı beynəlxalq monitorinq sistemi yaradılmalıdır, deyə Nikol Paşinyan hərbiçilərlə görüşündə söyləyib. Paşinyan əlavə edib ki, Qarabağ münaqişəsinin tənzimlənməsi ilə bağlı danışıqlar prosesi ATƏT-in Minsk qrupunun həmsədirliyi çərçivəsində davam etdirilməlidir.